Hər vaxtınız xeyir olsun, hörmətli qrup üzvləri. Qrupunuza atılan sualları izah vermək istəyirəm. Deməli, normalda Əfsanə müəllimə bu suala cavab verdi, amma müəllimə istəyici izahlı cavab olsun. Ona görə də mən bu sualın cavabını vermək istəyirəm. Qraflar mövzusuna aid olan bir sualdır. Normalda biz sonuncu dərsimiz bu mövzuya aid idi. Əslində biz dünənki dərsimizdə də bundan danışmışıq. Demək ki, sualımız necədir? A, B, C, D, E, F, G şəhərlərini birləşdirən yolların sistemi verilmişdir. Hər bir yolla yalnız göstərilən istiqamətə hərəkət etmək olar. A şəhərindən, G şəhərindən isə müxtəlif yolla getmək olar. Bu tipli suallar ən məşhur suallardandır. Bu tipli sualların həlli belədir ki, bir təpəyə daxil olan yolları, tilləri sayıb, çıxışa yazmaq lazımdır. A təpəsində heç bir təpədən yol daxil, til daxil olmur. A-dan çıxışlara bir yazacağım. A-dan B-yə bir yazacağım. A-dan C-yə bir yazacağım. A-dan B-yə çıxır, A-dan C-yə çıxır. Gəldik B təpəsinə. B təpəsində bir dənə A-dan girir. Görürsünüz, bir də C-dən girir. C-dən girir. Deməli C-dən A-dan C-yə girir. 1. C-dən bir dənə C-dən çıxır. B-yə gedir. 1 yazırıq. C-dən D-yə gedir. 1 yazırıq. C-dən F-ə gedir. 1 yazırıq. C-dən G-yə gedir. Burada 1 yazırıq. B təpəsindən bir dənəsi A-dan girir, bir dənəsi C-dən girir. Deməli, neçə oldu? 2. B-dən çıxışlara 2 yazacaq. 2-ni haradan yazacaq? Bir daha deyirəm. Bax, A-dan 1 girir, C-dən də 1 girir. 2 elədi. C-dən, B-dən çıxışlara 2 yazacaq. B-dən D-yə çıxır 2. B-dən E-yə çıxır, yazırıq 2. Gəldik D təpəsinə. D təpəsinə bir dənə C-dən girir, giriş var. Bir dənə də, 2 dənə də B-dən giriş var. Neçə elədi? 3. D-dən çıxanları 3 yazacağım. D-dən çıxır C-yə, D-dən çıxır E-yə. Yazdım 3. Gəldik E təpəsinə. 2 dənə E-dən B-dən girir, 3 dənə də D-dən girir. Neçə elədi? 5. İkisi buradan, 3 dənə də buradan 5. E-dən çıxışları yazdım 5. Yazdım 5. F təpəsində 1 dənə giriş C-dəndir. F-dən çıxışlara da yazdım 1. İndi G-yə gəlir, baxaq. 3 dənəsi D-dən girir. 3. Üstə gəlinsin. 5 dənəsi E-dən girir. 5. 5. Üstə gəlinsin. 1 dənəsi C-dən girir. 1. Üstə gəlinsin. 1 dənəsi də F-dən girir. Bu da elədir 1. Bir daha deyirəm. G təpəsinə E-dən 5 dənə gəlir. Deməli, E-dən 3 dənə gəldi. E-dən 5 dənə gəldi. C-dən 1 dənə gəldi. F-dən də 1 dənə gəldi. Nə qədər elədi? 10. Deməli, A təpəsindən G təpəsinə 10 müxtəlif yol var. Sualın düzgün cavabı oldu C variantı.